Tarixi torpaqlarımızın yenidən qurulmasında Azərişıq Açıq Səhmdar Cəmiyyəti üzərinə düşən vəzifəni böyük həvəs və məsuliyyətlə yerinə yetirir. Cənab Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına əsasən aparılan yenidən qurma işləri çərçivəsində digər rayonlarımız kimi Laçında da böyük ölçüdə işlər görülüb. Hazırda Cağazur, Qorçu və Qaragöl istiqamətində elektrik şəbəkələrinin yenilənməsi davam edir. Qaragöl ərazisinə çəkilən xətt Güləbi su elektrik stansiyasından yüksək gərginli 35 kilovoltluq xətt Güləbit Min kəndi ərazisinə qədər çəkilmiş və eyni zamanda budaqlama ləsiləsindən budaqlama ilə Qaragöl istiqamətinə doğru işimizi davam elətdiririk. Əlavə yüksək gərginli dayaqlar travisləri ilə bir yerdə hazır vəziyyətə qoyulub, ancaq çəkiliş işlərinə davam elətdirilir. Laçın rayonunun Qorçu istiqamətində, Laçın rayonunun Zağazur kəndi istiqamətində en sahili hərbi hissələrə yaxın olan bütün ərazilərdə işlərimizi yüksək səviyyədə başa çatdırırıq. Laçının işıqlandırılmasında çalışan Azərişıq əməkdaşları arasında 30 il yurt həsrətindən sonra doğma elinə qovuşanlar da az deyil. Laçından olan əməkdaşlarımız bu torpaqlarda işləməyin onların gücünə güc qatdığını deyirlər. Laçın elektrik şəbəkəsində işləmişəm 30 ildir. Laçın alınandan sonra biz özümüz qürurla, öz gücümüzlə, öz ürəyimizlə Qarabağın quruluşu üçün elektrik şəbəkəsinə addım atmışıq. Laçın ərazisində işləməyimizi özümüzə böyük qürur bilirik. Öz doğma vətənimdə işıqlandırmada iştirak edirəm. Ömrümün ən gözəl fəslində, ən gənc fəslində çox şadam ki, yəni sözlə ifadə edə bilmədiyim qədər bir sevincə malikəm ki, öz doğma vətənimdə gəlib işıq çəkirəm. Bu sevinci bizə yaşadan ölkə başçımız, cənab prezident İlham Əliyevə öz dərin təşəkkürümü bildirirəm. Qürurla işləyirik. Qürurla, ona görə ki, biz bu torpaqları işıqlandırırıq. Allah bizim Ali Başkomandanımızın canı sağ eləsin. Allah bizim bütün qazilərimizə can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Bütün Laçınlılar üçün mən də qürur duyuram, həvəslə çalışıram. Özüm Laçın rayonundanam. Özümüz burada ürəklə işləyirik. Bütün hərbi hissələrin xəttini çəkirik. Dağ, qaya olmağına baxmayaraq hamı canla başla işləyir. Ali Başkomandan Prezidentimiz İlham Əliyevə və onun xanımı Mehriban xanıma minnətdarımızı bildirir ki, bu torpaqları bizi nəsib elədi gəldik. Biz də öz vəzifə borcumuzu layiqincə yerinə yetiririk. Eyni zamanda Şəlvə, Qaragöl, Zağazur və Minkənd istiqamətinə çəkilən 35 kilovatlıq hava xətti də tamamlanmaq üzrədir. Qeyd edək ki, Azərişıq Açıq Səhmdar Cəmiyyəti elektrik təsərrüfatının yenidən qurulması ilə bağlı işləri ölkənin bütün regionlarında paralel olaraq davam etdirir.